Salam dostlar, bu gün DLC-də belə olacaq. Təzə transfer gəldi. Mənim DLC-də müdafiədə, yəni nə deyim, sol cinahım yəni zəif idi də. Yəni orada yaxşı oyunçu oynadamırdım. Baxın, həmin bu hissə. Burada Cancelo var, amma Cancelo çox da işimə yaramır, ona görə təzə transfer gəlib və mən bu oyunçunu alacağam. Oyunçunu almadan öncə kanala abunə olub və like atmağı unutmayın. Keçək oyunçumuza. Bəli, oyunçumuz Nuno Mendes'dir. Düşünürəm çox qəşəng oyunçudur, hızı, yəni hər şey öz yerindədir də, top qapması falan. Transferimizi alaq dostlar, yekunlaşdıraq. Yaxşı müdafiəçidir, yaxşı hücum müdafiəçidir, yəni oradan qaçan. Çox qaradır özü. Portuqaliya olmağına baxmayaraq. Bəli dostlar, Nuno Mendes alıram. Klubuma gəlir, imzalayıram. Nuno Mendeslə bir oyun oynayaq görək nə olacaq dostlar. Keçək oyunumuza. Bu arada dostlar, istəyirəm kanala çox abunəsi olsun, yəni kanala like atın. Baxaq görək bu oyun nə olacaq dostlar. 63 səviyyə, mən elə səviyyə yox. Rəqib oyunu başladı. Top Rodri, Rodri, Vinicius. Vinicius topu özündə saxlayır. Vinicius topu işləyir. Hakimi ehtiyatlı olmaq lazımdır. Salah top verdi. Saliba qoymadı. Hakimidən Mendes. Mendes. Mendes topu itirdi, ola bilməz. Burada Edik yaptılar. Geldi Rodri, Rodri'den Mendes. Mendes top atır. Vinicius. Vinicius Mendes'le paslaşır. Mendes. Vinicius. Top tekrar Mendes'e geldi. Mendes. Vinicius. Topu tekrar. Dijk. Top Bastu'da. Bastu. Batistuta. Başa gəlmişdi. Batistuta top hələ keçirsəydi qəşəng olardı, amma keçirəmədi. Top indi Valverde'da. Valverde atdı topu, top Saliba'ya keçdi. Top hələ keçirdi dostlar. Van Dijk qəşəng daman arxası pas. Mendes alt kazandırdı. Mendes, Van Dijk attı topu. Van Dijk topu itirdi. Vinicius burada qayıdan pozub dostlar. Oyunçularına basıb. Gabriel, Hakimi, Salah. Burada müdafiəni qorumalıyıq. Və Salah topu qıraq atdı. Bəli, rəqib artıq emojiləri keçdi. Stiker atmağa başladı. Yəni mənə gülür. Bu demək ki, mən də əsəbləşirəm. Mendes. Mendes. Top attı Van Dijk, Van Dijk da. Buradan bir dənə çıxsaydı dostlar, çıxamadı, Salah topu kazandı. Və dostlar. Rodri top atır. Səsini topu Rodri. O hara qaldı sənə? Vini Rodri qaldır bunu bucağına. Ümumiyyətlə bu DLC-də sevinmələr, yəni pisdir. Buna da bir dənə aydınlaşdırardılar. Vinicius topu itirdi. Gülür, baxın dostlar. Mən yəni acıq vermək istəyirəm. Başlayı. Amma mən acığı bilirəm necə eləyəcəm. Başlayı. Bəli dostlar, Konya qazandı, amma necə dirəyə vurdu onu. Son dəqiqələrdə Saliba. Saliba'dan qəşəng. Bu nədir dostlar? Bugün bizim bəxtimiz yoxdur. Təbii ki, bəxtimiz yoxdur. Hər şey dirəyə dəyir. Rəqib qurtuldu özünü. Bəli dostlar, birinci hissə qurtarır. 1-0 rəqib öndədir. İkinci hissə keçək görək. Bəli dostlar, ikinci hissədəyik. Bizə bir qol lazımdır ki, ümidlənək. Burada Vinicius var. Vinicius sürəti yığır. Haydi Vinicius. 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 İşte. Arxası ilə atdı topu. Baxın dostlar, necə də gülür. İndi isə topu raqib hara atacaq görək. Raqib top arxaya atdı. Gabriel. Gabriel burada Saliba var. Saliba'dan Edgar. Edgar'dan Rudiger. Rudiger vur topu. Hamza Bastayı. Bastayı ve gol. Bu da direğe değdi ama bu sefer Bastayı bağışlamadı. Dedi vuracağım bu qolu və azarkeşlərə deyir ki, qalxın ayağa. Haydi tribunlar, səs eləyin. İndi isə Declan Rice'dan Salaha, haydi Salaha, haydi Salaha. Vinicius topu götürüb, bilmədi çünki çox görmədi. Gabriel top başlayacaq. Bu da səhv eləmədi Gabriel. Gabriel'den Rudiger'e. Rudiger. Rodrigo topu da kazandı. Rodrigo. Bu da Vinicius səhv elədi hərəkəti. Mendes. Mendes topu uzağa çıxdı. Topu itirdi, tezdən qazandı. Mesela Vinicius topu almağa çalışır. Vinicius Salah'dadır top. Yok. İmkan vermiyor. İmkan vermiyor. Topu Donnarumma. Eşək Donnarumma sən. Bizə qoymayaq. Top Vinicius'da. Hakim çəkildi, hakim. Mendes. Mendes. Risk elədi burada Mendes. Biz nə elədik dostlar burada? Ayda. Qoymayaq bizə hakimi. Buraları tut hakimi. Batstayı güclü kəllədi amma rəqib öz axşır. Eşək sən əsən, Mendes. Burada top hakimiyə gəldi hakimidən. Salah bizə topu kazansın. Salah topu kazana bilmədi. Sürəti az oldu burada. Mendes. Salah gəldi indi. Salah təhlükəli gəlir. Salah. Saliba qoymadı. Burada kim var? Vinicius arxadaymış. Mendes topu ələ keçirir. Mendes Salah'a ver. Vinicius'a verdi. Vinicius irəliləyir. Haydi Vinicius. Vur bunu axırıncı dəqiqələrdir. Vinicius corner dostlar. Salah gəlsin bura bir dənə. Salahla paslaşaq dostlar. Salah. Gol dostlar. Axırıncı dəqiqədə 91 dəqiqədə 2-1 elədik. Rodrigon sayəsində bu ata Rodrigodur. Budur, ala. Kimə gülürdün? Onu mən sənə göstərdim bunu. Rəqib sustu bir anlıq. Budur dostlar, qalib gəldik. O İsmail də yəni at qəlibinə. Belə. Görüşməliyəm. Bəli dostlar, rəqibdə belə udduq. Yəni atdı öz bankasına. Yəni mənə gülən, mənə elə eləyən axırı belə olar. Maçın oyunçusu Declan Rice. Bəli, rəqibin özü elə çıxdı. 4-1 qazandıq bu oyunu. Bəli dostlar, sağ olun, görüşənədək.